Asıl oğluydu. Anıya, atıya, kardeşe, bazıya, ela, obuya gerekli bir oğluydu. Biz ondan fəxr edirik. O demək olar ki, bütün kəndin sevimlisiydi, bütün rayonun sevimlisiydi. Şəhidlərin hamısı bizə əzizdi. Əvvəllər onunla yalnız ailəsi, qohumları fəxr edirdisə, indi İsmayıllı Məhəmməd Əli bütün elinin, ölkəsinin qürur simvoluna çevrilib. Vətən müharibəsinin cəsur qəhrəmanlarından biri olan Məhəmməd Əlinin bugün 25-ci doğum günüdür. 25 illik ömrü isə şərəf, ləyaqət doludur. Uşaqlıqdan idmana böyük həvəsi olan Məhəmməd Əli məqsədini reallaşdıraraq sonralar karate üzrə Respublika, eləcə də beynəlxalq yarışların qalibi olmuş, bayrağımızı elə o zamanlardan ucaltmağa qadir olmuşdu. Türkiyədə dünya çempionluğuna qədər yüksələn Məhəmməd Əli daha sonra hərbi dəniz qüvvələrində xidmət keçib. Vətənə xidməti öz daimi peşəsinə çevirmək istəyi ilə isə müddətdən artıq hərbi qulluqçu olmağa qərar verib. Müharibə başlanan ilk gündən əsl oğul kimi, əsl qəhrəman kimi başladı döyüşlərə. Çox sayda yaralı, şəhid çıxartdı döyüş meydanlarından. O, hərbi tibbi maşın sürürdü. Qoymazdı ki, bir dənə yaralı, ya bir dənə şəhid qalsın döyüş meydanında. Onu mütləq götürməli idi. Hətta dəfələrlə onun maşını vuruldu düşmənlər tərəfindən. Maşın düzələn kimi elə bil ki, təmir eləyirdilər. Onu evdə saxlamaq və yaxud o təmir olunan yerdə saxlamaq mümkün deyildi. Həmin anda o qayıtmalı idi. Kürtmamutlu kəndində, məskunlaşmışam burada. Səs, küy, ev sirkələnirdi. Deyirdi, ayata burada heç nə yoxdur. Deyirdim, əbəs o atılan eşitmirsən, ayata burada atışma, nəzi. O bizə toxtaqlıq verirdi. Hərbi tibbi yardım maşını ilə o, neçə-neçə yaralı hərbçilərimizi, şəhidlərimizi döyüş meydanından çıxarıb. Oktyabrın 30-unda isə Füzuli rayonunun Qaraməmmədli kəndi istiqamətində gedən döyüşlərdə yaralı yoldaşlarını xilas edərkən minaya düşərək şəhid olub. Anası Arzu xanım deyir, ona çox bağlı olsa da Məhəmməd Əli vətəni üstün tutdu, vətənin harayına qaçdı. Həkim deyib ki, Məhəmməd Əli gəl gedək, yaralıları doldurub maşına, bir dənə yaralı qalıb, o bir tibb maşını, o birisi gətirər. Deyib, yox, o mənim qardaşımdır, mən onu heç vaxt darda qoymaram. Onun elə bir qəlbi var idi, təmiz pak, qeyrətli uşaq idi, o qayıdıb. Yaralı qardaşımdır deyib, onu qoymaram darda götürəndə, qaydanda miniyə düşmüşdü özü. Gəldi, dedi, ana, gəlmişəm səni tez görəm, gedəm, darıxmışam sənsiz. Məni qucaqladı, öpdü. Dedi, ana, bütün haqqı halal elə mənə. Mən şəhid olsam, heç vaxt qəmlənməyin. Elə bir sərsi gündə şəhid oldu. Elə bir ürəyinə dammışmış. Halallaşdı mənlə. Vətənə ana dedi. Məni çox sevirdi, çox istəyirdi balam. Amma vətənim məndən də üstün tutdu balam. Doğmaları üçün onun yoxluğuna dözmək çətin olsa da, Məhəmməd Əlinin yüksəldiyi şəhadət və torpaqların azadlığı onlar üçün böyük təsəllidir. Körp olanda hələ bir yaşı yox idi onun. Anası qəzaya düşmüşdü, ondan mən saxlamışdım onu. Onun hər addımı, hər danışığı mənim qulağımdadır. Şəhid olana qədər hər kəlməsi, hər gülüşünün səsləri qulağımdadır. Qürur vericidir ki, o vətən uğrunda şəhid oldu. Onun ölümü adi ölüm deyildi. Onu bütün Azərbaycan xalqı həmişə xatırlayacaq. Tarix yaşadıqca, Azərbaycan xalqının tarixi yaşadıqca şəhidlərimiz bütün şəhidlərimiz yaşayacaq. Vətənin azadlığı uğrunda gedən ağır döyüşlərdə göstərdiyi şücayət və qəhrəmanlığa görə İsmayıllı Məhəmməd Əli Elxan oğlu ölümündən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən vətən uğrunda, cəsur döyüşçü, Füzulinin və Xocavəndin azad olunması uğrunda medalları ilə təltif olunub. Mən Məhəmməd Əli qardaşımla həmişə fəxr eləmişəm. İndi daha çox fəxr edirəm. O mərd, igid, qəhrəman bir oğluydu. Hər bir işinə qorxmadan yanaşırdı. Mən qardaşımın yaxın sirdaşı idim. Yəni, hər bir sirri mənimlə bölüşərdi. Mən çox xoşbəxt bacıyam ki, hər bacıya Məhəmməd Əli qardaşım kimi igid, qəhrəman qardaş qismət olmur.
25-ci doğum günündə məkanın cənnət oldu. Ad günün, qazandığın uca zirvən mübarək, üzü nurlu şəhidimiz.